Gəncə metrosu yaxınlığında super bir mənzil təqdim edirik. Mənzili məlumatları belədir. 87 kvadrat ölçülü, tam 2 otaqlı, 16 mərtəbəli rezidensi 2-ci mərtəbəsində. Binalardan olan Golden Rostud'a rezidensi yerleşir. Gelin size indi mətbəxi təqdim edək. Gördüyünüz gibi mətbəx bölümündə keyfiyyətli ve bahalı materiallarda istifadə olunan yanı. Yəni sizə indi yataqdan təqdim edirəm. Sanuzeli yerleşir. Sanuzeli de gördüğünüz gibi akışlarlar hamısı tam quraşdırılmış şekildedir. İkinci mərtəbəsində 87.4 kvadrat ölçüyə malik tam 3 otaqlı mənzilin qiyməti 198 min manat təklif olunur. Real alıcılara endirim nəzərdə tutulmuşdur. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Növbəti mənzillərdə görüşənədək. Hörmətlə, Rəqəmək.